Eldarın qəbulunda olmuşam. Bana deyir ki, nə təsərrüfat, torpaq alırsan təsərrüfat. Dokumentləri heç əlimdən alıb baxmadım. Fahrəddinin dediyin dedi. Bugün məcburi köçkünlər Qaçqın.com-un qarşısına toplaşıblar. Onlar ev üçün adiyyatı qurumlara müraciət etdiklərini, lakin hər dəfəsində şikayətlərinə baxmadıqlarını qeyd ediblər. İki uşağı var. Xeyri bək oldu da, İlan müəllimin xəbəri yoxdur. Şirvanın Qaçqın.com-u məni bura yollamaqda maşın tutub gətirmişəm. 130 manat pensiyalı, iki balası var. Qızı dünən yox sırağın imtihandan Bakı götürmüşdü. Gəlib ki, sən mənə zəng eləyib ki, Şərqiyə rəhimli. Bəlkə də jurnalistlər eşidərsiniz. O jurnal var, siz deyin adın. Ondan imtihan götürübdü. Götürüb deməli, əla çıxıb. Birinci yerə çıxıb Şirvan məktəbi, 21 nömrəli məktəbdə oxuyur. O bunun balasıdır. Evsiz, eşiksizdir. Mənim adıma ev varmış. Baba ilə nənə qoy qalsın. Amma bu ayrı təsərrüfatdır. İki balası var. Bax buna düşməlidir ki, məktəb tikib. Bu yaşımda babası ilə mən aparıb gətirirəm bunun evladını. Biri üçdə oxuyur, biri ikidə oxuyur, ay bala. Mənə köməkliyə eləmir. Qaçqın.com var, Fahrəddin. O qoymadı bunu, yazdı mənim üstümə. Nə edirsən mənim üstümə yazdı. Mənim 70 yaşım var. Çörək pullarımı da kəsibdilər ki, ev vermişiz ha. Amma bunu evi yox. Qaçqına hörmət eləyir. Hə. İkinci qurum əlildir. İndi də deyir ki, ged Eldarın yanına. Getmişəm, dünən Şirvan deyib paylanır. Bunu aparmışam bu əlili. Ay bala, ver də buna ver. Prezidentimiz deyir, əlillərə hörmət eləyir. Nə tər hörmət eləyirsən? Eldarın qəbulunda olmuşam. Bana deyir ki, nə təsərrüfat, torpaq alırsan təsərrüfat. Dokumentləri heç əlimdən alıb baxmadım. Fahrəddinin dediyin dedi. İkinci qrup həllidir, elə bilən ki, evi yanıb, baxan yoxdur. Nada yanıbdır? Nə qədər qeydiyyətindədir, elə bilən ki, bax, sol birdə yanıb. Oktyabrın 7-si yanıb elə bilən ki, birinci qrup həllidir, xəstədir, nə vəziyyətdədir, qardaş anam ölüyüb elə bilən ki, qardaş bazı yaşayırlar. Heç hansın indi ev gələn yoxdur, hara gedirib baxan yoxdur, indi qəbula gəlmişsin. Haradan məcbur keçdik? İndi elə bilən ki, məsələn, biri mən aparmışam, bir otağım var. Bir nədə elə bilən ki, qardaşı qalıb, 3 ay köldə qaldı. İndi tədərsən aparmışıq, elə bir yerləşmişik, nə vəziyyətdədir, qız elə bilən ki, qılçalarla xalyas qaradı, yeriyə bilmir elə bilən ki. Əlir, bəyər, birinci qrup əlir. Nə vəziyyətdədir, meyniri qalmaq, hər yerə getmişik. Mehribana da elə bilən ki, məhd göndərim ki, telqrama vırmışam. Neçə dəvə qəbula qıra gəlmişəm elə bilən ki. İndi baxan yoxdur, neyini, nə ayrıqsa şeyləm, indi gənə qəbula gəlmişəm. Neçə vaxtdır qəbula gəlib gedirsiniz? İki dəfə, üç dəfə gəlmişəm, neçə dəfə mehriban elə bir qəzadara mət yalmışam, telqrama vermişam, Heydər Əliyev sarayında elə bir nəqdada Heydər Əliyev sarayına qəbula getdim, mehribanı qəbuluna. İndi baxan yoxdur, birinci qrup əldi, bu şəkli də var. Şəkli də göstərin, gör nə vəziyyətdədir xəstə. Həsən gör nə vəziyyətdir, qadalar, bax, budur ənəm, anam, baxın, görün bu vəziyyətdə anam rəhmətə gedib təzə hələ ili çıxmayıb hələ anamın. Bununla yaşayırdı elə bir nəcə, qardaşım da orada yaşayır. İndi baxan yoxdur, nə qədər çöllərdə qalıblar. Haradan məcbur keçkiniz? Ağdamın elə bir nəcə. Vətəndaşlar burada da müraciətlərinə baxılmazsa, ölkə başçısının qəbuluna gedəcəklərini bildiriblər. Xanım, nə baş verdi? Sizə nə deyirdilər? Heç nə, indi girmək istəyirəm, görüm nə deyəcə. Görüm bunun evin məsələsi düzəlir, düzəlmir. Düzəlməsə, düz İlham Əliyevin yanına gedəcək. Ki, bu ikinci qrup əlinə baxan yoxdur. O, xanım sizə nə deyirdi? Xanım sizə nə deyirdi? Xanım mənlə nə istədi? Dedi, harada yaşayırsan onu, dedi. Bir də kimin üçün? Hə, Fahrəddin, Fahrəddin. Cibin belə qoyu, satır. Satır.
Gedib evi olanlara da satır. Mənim evim var, qoca kişiyəm, qoca var. Yalan danışma. Heç kəs satmayır. Bu il 26 ilin səhvi bir ilə düzəldə bilməz. 26 il satıb yerlə bu gələn işləyir. Qoyun işləsin. Yox, bu iş kansı işləyir. Röşən Rızayev işləmir? Röşən Rızayev gəl. İkinci qrup, Röşəni mən tapa bilmirəm. Heç nəyim deyil. Mən Röşənin qəbuluna girə bilmirəm mən. Sizin problemləri həll edirəm. Çünki halaq gəlirəm, məni Eldar Aslanım var. Mən Zirzəmidə yaşayıram, Zirzəmidə. Eldar Aslanım. Amma növbəmi gözləyirəm. Nə vaxt veriləcək, mənə də deyilir. Verilirik. Sizə etiraz eləmək, şikayət eləmək əsasızdır. Ay qızım, parət kızım. Heç kəs də satmır, yalan danışmır. Ay qızım. Röşənin qəbuluna girə bilmirəm. Çöllərdə qalmışıq, bir dəyə verəndə. Röşənin qəbuluna girə bilmirəm. 6 nəfər çöllərdə. Kirədən 5 nəfər çıxardıqlar məni. Yəni, şakım etlərimi itirimlər. Evlər satırlar. 6 nəfər çöllərdə.